Qax sakini bədbəxt hadisə nəticəsində ölüb. Rayonun Ləki Kötüklü kənd sakini 45 yaşlı Səməd Seydov yaşadığı kəndin yaxınlığında dağlıq meşəlik ərazidə şabalı çırpan zaman ehtiyatsızlıqdan ağacdan dərəyə yıxılıb. Hadisə nəticəsində ağır bədən xəsarətləri alan Seydov Qax Mərkəz Rayon Xəstəxanasının reanimasiya şöbəsində yerləşdirilib. Xəstəyə göstərilən yardımlara baxmayaraq xəstəxanaya daxil olduqdan bir neçə saat sonra o aldığı müxtəlif dərəcəli ağır bədən xəsarətlərindən ölüb. Faktla bağlı Qax rayon prokurorluğunda araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Qax.